Fransa kəşfiyyatı daha bir ölkədə iflasa uğrayıb. Burkina Faso'da Fransanın Xarici Təhlükəsizlik Baş İdarəsinin 4 əməkdaşı saxlanılıb. Tunisin nüfuzlu Jeune Afrique saytının məlumatına görə, hadisədən sonra onlarla Fransa agenti Ouagadougou'nu tərk edib. Maraqlıdır ki, Fransa hökuməti bu xəbərə reaksiya verməsə də Figaro və France Press'in araşdırmaları faktı bir daha təsdiqləyib. Məlum olub ki, sözgedən şəxslər Afrika ölkəsinə Fransa səfirliyinin kompüter şəbəkə kəsindəki nasazlığı aradan qaldırmaq adı ilə daxil olublar. İfşa olunan 4 nəfər dindirildikdən sonra həbsxanaya yerləşdirilib. Ekspertlər diplomatik pasport sahiblərinin saxlanılmasını Fransanın xarici əlaqələrinin korlanması kimi dəyərləndirirlər. Bu, Fransa xarici kəşfiyyatında son illərin yeganə uğursuzluğu deyil. 2022-ci il fevralında Fransız generallar Britaniya kəşfiyyatının Ukraynada müharibə ilə bağlı xəbərdarlığını boş söhbət adlandırmışdılar. Lakin Londonun prognozu saatına dək dəqiq çıxdıqdan sonra Macron onlarla yüksək rütbəli kadrı vəzifədən azad etmişdi.